Beyləqan rayonunda Şəhid Nağıyev Fərid Təyyaroğlunun doğum günü xatirəsi anılıb və adını daşıyan Bulaq kompleksinin açılış mərasimi olub. Kompleks Fəridin təhsil aldığı orta məktəbdə inşa olunub. Anım günündə şəhidin ailəsi ilə birlikdə hərbiçi yoldaşları, veteran və qazilər, rayon icra hakimiyyətinin nümayəndələri, məktəb kollektivi və ictimaiyyət nümayəndələri iştirak edib. Öncə şəhidin xatirəsi bir dəqiqəli sükutla yad edilib. Çıxış edənlər Fəridin həyat yolundan, vətənə olan sevgisindən söhbət açıblar. Qeyd edək ki, Nağıyev Fərid 1996-cı ilin İyunun 8-də Beyləqan rayonunda dünyaya göz açıb. Xidmət dönəmində Fərid bir çox fəxri fərmanlarla təltif edilib. 44 günlük vətən müharibəsi zamanı Fərid Nağıyev düşmənə sarsıcı zərbələr vurulmasında böyük rol oynayıb. Fərid Nağıyev 2 dekabr Beyləqan Şəhidlər Xiyabanında dəfn olunub. Mənim qardaşım sağlığında da, yoxluğunda da bir qəhrəman idi. Yox deyəndə mənim qardaşım şəhid oldu. Hər gün bizim yanımızdadır. Mən ona yox kimi baxmıram, qəbul edə bilmirəm ki, mənim qardaşım yoxdur. Mənim qardaşım hər gün mənim qəlbimdə, hər an mənim qəlbimdə yaşayır. Fərid 2012-ci ildə yüksək balla Dövlət Sərhəd Xidməti Akademiyasının uçuş mühəndisi fakültəsinə daxil oldu. 4 il müddətində çox yüksək nailiyyətlərlə oranı bitirdi. 2017-ci ildə deməli, hərbi pilot uçuşturman vəzifəsinə təyin olundu. Cəmilə Nəsirqızı, Aydın Yavərzadə, Xanım Mircəfərli, Dünya TV.